Ölkə başçısının tapşırığına uyğun olaraq bugün paytaxt Bakıdan İran İslam Respublikasına humanitar yardım yola salınır. Humanitar yardım artıq Astara dövlət sərhədindən buraxılış məntəqəsinə çatıb. Buradan isə müəyyən prosedur qaydalardan keçdikdən sonra humanitar yardım İran İslam Respublikasına yola salınacaq. Qeyd etmək istəyirəm ki, humanitar yardımı təqribən 30 tona yaxın qida məhsulu var. Azərbaycan İrana humanitar yardım göndərib. Fövqəladə Hallar Nazirliyinə məxsus humanitar yükləri daşıyan yük avtomobilləri Astara dövlət sərhədindən buraxılış məntəqəsindən keçərək artıq İran ərazisinə daxil olub. Bakı şəhərindən qonşu və dost İran xalqının ehtiyaclarını ödəmək məqsədi ilə yola salınan humanitar yardım artıq Astara dövlət sərhədindən buraxılış məntəqəsindədir. Sərhəd buraxılış məntəqəsində müvafiq prosedur qaydalarından sonra humanitar yardım İran İslam Respublikasına yola salınacaq. Qeyd edir ki, humanitar yardım Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və İran İslam Respublikasının prezidenti Məsud Pezeşkan arasında 2026-cı il 8 mart tarixində baş tutan telefon danışığına əsasən qonşu və dost İran xalqının hazırki ehtiyaclarının təmin edilməsi məqsədi ilə həyata keçirilir. Azərbaycan prezidentinin tapşırığına uyğun olaraq Fövqəladə Hallar Nazirliyinin avtomobilləri ilə İran İslam Respublikasına 10 ton un, 6 ton düyü, 2,4 ton şəkər, 4 tondan artıq su, 600 kiloqrama yaxın çay, 2 tona yaxın dərman və tibbi ləvazimatlar olan humanitar yardım yola salınıb.